Salam sabah xeyir. Bu videonu görürsüz. Mən Abbasqulu Badət Hüseynoğlu Laçın şəhərində Minkənd kəndindəyik. Hal-hazırda qardır. Bugünkü tarixlə yəni 3 dekabr saat 9'a işleyip 16 dakika gün çıxır. Bu da gün yeri. Baxın, hər yer qar. 2020-ci il. Bu Kəlbəcər yox, üzr istəyirəm. Laçın şəhərinin Minkənd kəndində hansısa bir dövlət obyekti mi deyək, yoxsa dövlət bir müəssisəsi mi deyək, bir tikintidir. Yəni 92-ci ildən şərəfsizlər həmin bu binanı darmadağın edib. Bunu indi giririk, indi içərisini girib çəkəcəyik. İçərisini görün, nə hallara salıblar. Baxın, darmadağın əsər alamət qalmayıb buralardan. Buranın hər yerini çəkəcəm. Baxın. Meyvə ağacları. Bax, alma ağacı. Ağ alma. Bu isə qırmızı alma. Hələ də üstündə qalıb, qar yağdığına baxmayaraq. Baxın. Şərəfsizlər, qanı xaraplar. Bu binanı darmadağın edib. Baxın. Burada hovuz fəvvarə yeridir. Baxın. İndi doludur içi. Bu da meyvə ağacıdır, alma ağacı. Yaxından gedək. Baxın. Hərdən üstündə az qalıb. ...92-93-cü illərdə yəni bu nəinki Laçın şəhərimiz, ümumiyyətlə Dağlıq Qarabağın ərazisində olan bütün rayonlarımızı işğal eləyib və bu gözəl binalarımızı darmadağın eləyiblər. İndi biz də indi hal-hazırda düşməndən bu torpaqları aldıq. O gördüyünüz ən uzaqda olan dağlar, Laçının dağları. Bu istəmətdə, çəkdim istəmətdə qabaq Kəlbəcər istəmətidir. Bu istəmət isə o dağın arxası, yəni Qərbi Azərbaycan, İrəvan tərəf, yəni hal-hazırda Yerevan dediğimiz kimi tanınır. Ama tarixdə bizim İrəvan xanlığının ərazisi gedir. O dağların, qar dağlarının oyudur. Burada hal-hazırda biz həmin bu məktəb, bu obyektin deyək, müəssisənin bu uçulmuş, dağılmışda biz öz bayrağımızı satmışıq. Baxın, bu da bizim üç rəngli bayrağımız. Həmişə uzay yerlərdə dalğalanır. Bunu da mən basırdım və mənim yoldaşlarım. Bu bayrağı bura basırdıq. Çox gözəl mənzərədir. Baxın.
Her yer kar. Hava bak. Hemen bu Minçen kəndində büyük bir kənddir. Baxın bütün evləri şərəfsizlər dağılıb. Baxın 92-93-cü illərdə baxın. Darmadağın ediblər evləri. Yandırıblar, söküblər. Daşı daşı da qoymuşlar. Baxın büyük bir kənddir. Həddindən çox büyük kənddir. Baxın, baxın. Hamısını dağıdıblar. Gözəl mənzərəli yerlərdə hamısı. Heyki şərəfsizlər onu dağıdıblar. Gözəl dağlardır. Bu da həmin bayaq səhli şofardım. Bizim yani burada geldiğimiz yine de bizim Hüseyinli bayrağımız hemşer kimi bizim teknikada dalılamaqdadır. O teknikanın o yüzünde bizim uşaqlar da bakın orada oturublar. Çok güzel yerler. Ne çok güzel yerlerdi. Bakın. Hemen bu gördüğünüz bu dağda akşam şerefsizler orada ocak yandırmıştı bu dağın başında. Yani ele bilirler ki biz öz ərazimizi tanımırıq. Yani onlar heyle bilir. Ama biz ərazilerimizi yaxşı tanıyırıq. Ele bilirler ki o ərazi onlarında xeyir. Vaxt gelecek. Vaxt deyəndə ki 2-3 günə onlar oradan arxaya çəkilir. Laf arxaya. Çünkü onlar iki silsilədir. Bak buradan göstərəcəm. İki silsilənin sizə. Bak bu gördüyünüz arxa silsilədir. Onlar o səmin o arxadakı ən axırındır. Dağdan arxada olmalılar. Onların yeri oradır. Bunlar sadəcə gəliblər. Bak bu dağın başında ozaq qalıyırlar. Biz burada ozaq qalamışdıq. Onlar da qalıyıblar. Elə bilirlər ki, yəni biz görmürük və yaxud da ərazi tanımırıq. Onlar da qabacaq geçsin. 2-3 günə onlar da gedəcəklər. Və bayrağımızı yenə də həmin bu zirvələrdə, hündürlüklərdə bayrağımız dalalanacaqdır. Hava. Gözəl havada, qəşəng hava var. Çox qəşəng havadır. Çəkişimiz bu qədər. Baxın, çəkişi yenə də çəkdim mən. Abbas Qulyev Azər. Özüm də Cəbrayılanım. Cəbrayılanım. Şunlar kəndindən. Sağ olun. İnşallah o bir rayonlarımızda da çəkişlər aparacağım.